İyulun 23-də Farsların Tərhenno adlı qəzeti yayımladığı bir yazı ilə Türk millətini aşağıladı. Bundan sonra Güney Azərbaycanda soydaşlarımız müxtəlif formalarda bu qəzetə öz etirazlarını bildirdilər. Sosial şəbəkələrdə milli fəallar bildirilər yayaraq, eyləmlərlə milləti Fars mediasına qarşı çıxmağa çağırdı. Bunun üzərinə dünən Güney Azərbaycanın Təbriz başda olmaqla bir çox şəhərləri Ərdəbil, Urmu, Zəncan, Xoy, Qoşaçay, Marağada soydaşlarımız küçələrə çıxaraq rejimin mediasının Türk millətini aşağılamasına öz etiraz səslərini ucaltdı. Eyləmlər Təbriz saatı ilə saat 19:00-da başladı. Təbrizdə eyləmlər dağınıq şəkildə şəhərin müxtəlif səmtlərindən başladı. Rejim Təbrizə nizami qoşun yeritdi. Demək olar ki, Təbrizin bütün küçələri polislərlə dolduruldu. Lakin buna baxmayaraq millətimiz qorxmadan, çəkinmədən öz etiraz səslərini ucalda bildilər. Urmuda da vəziyyət Təbrizdəki kimi idi. Urmunun Ətayi meydanı və İmam xiyabanından başlayan eyləmləri polis dağıtdı. Bir çox etirazçı tutuqlandı. Lakin eyləmlər Urmunun başqa səmtlərində davam etdi. Şəhərdə gecə geç saatlarına qədər gərginlik hökm sürdü. Dünən Zəncan da eyləmlərə çıxan şəhərlər arasındaydı. Bu şəhərdə soydaşlarımız əllərində haray haray mən Türkəm və s. kimi sloganlar yazılmış pankartlarla millətimizi təhqir edənlərə öz etirazlarını bildirdilər. Ərdəbildə Şəriəti 4 yolundan başlayan eyləmlər gecə geç saatlarına qədər davam etdi. Rejimin qüvvələri onlarla gənci tutuqladı. Şəhərə nizami qüvvələr yeridildi. Lakin soydaşlarımız öz etirazlarını bildirə bildilər. Xoy şəhərində eyləmlər mərkəzi meydandan başladı. Onlarla soydaşımızın qatıldığı eylemə polis sərt müdaxilə etsə də eyləm baş tutdu. İnsanlar milli sloganlarla etiraz səslərini ucalda bildilər. Əhər şəhəri də eyləmə çıxan şəhərlər sırasındaydı. Lakin şəhəri qısa müddətdə rejimin nizami qüvvələri tam nəzarət altına aldı. Tehranda da eyləmlər Təbrizlə eyni vaxtda başladı. Şəhərin Topxana meydanından başlayan eyləmə insanlar əllərində milli sloganlar yazılmış pankartlarla qatıldılar. Qoşaqçay şəhəri də gərgin anlar yaşadı. Şəhərin hər küçəsində rejimin polisləri millətin eyləm keçirməməsi üçün keşik çəkdi. Burada da bir çox eyləmçi tutuqlandı. Güney Azərbaycandakı bu ayaqlanmadan ruhlanan Qaşqay türkləri də Güney Azərbaycana dəstək eyləmi keçirdilər. Qaşqay türkləri Şiraz şəhərinin valiliyinin qarşısına toplaşaraq əllərində Fars rejiminə qarşı yazılmış pankartlarla Güney Azərbaycana dəstək verdilər. Eyləmlər başlayan kimi rejimin şəhərə yeritdiyi nizami qüvvələr millətə hücum etdi. Etirazçı gənclərin bir çoxunu polislər ağır şəkildə döyərək tutuqlayıb bilinməz istiqamətə apardılar. Şəhərlərdən onlarla gənclər həbs edildi. Tutuqlananlar bunlardır: Səlman İraqi Xoy, Məhəmməd Colani Ərdəbil, Əhməd Məmmədzadə Ərdəbil, Hüseyin Balaxani Ərdəbil, Vahid Sadiqifər Ərdəbil, Əli İbrahimi Miyanalı Tehran, Məryəm Fətulu Təbriz, Nəyir Fətulu Təbriz, Mustafa Əşrəfi Marağa, Mehdi Hacızadə Urmu, Əbülfəz İmani və oğlu Zəncan, Əli Cabbari Təbriz, Ruzbeh Piri Təbriz, Əli Hidayəti Təbriz, Hüseyin Bostancı Təbriz, Vahid Səfəri Təbriz, Səyid Vərməzyar Təbriz, Hüseyin Kazımlı Xoy. Bunlar sadəcə kimliklərini müəyyənləşdirə bildiyimiz tutuqlananlardır.